Salam, hər vaxtınız xeyir olsun. Mətbəxə dair hər şey kanalında sizləri xoş gördük. Bugün sizlərlə qışda ən çox əlinizdən tutacaq bağlama resepti paylaşmaq istəyirəm. Belə ki, 5 kilogram pomidorun özək hissəsini çıxarıb qabıqlarını soymadan doğrayıcıdan və ət çəkəndən keçiririk. Çəkilmiş pomidor dərin və ağzı geniş qazana əlavə edib bişiririk. Pomidor qaynadıqca üzərinə yığılan köpükləri isə götürürük. Pomidor biçdiyi müddətdə doğrayıcıdan keçirilmiş 1,5 kg soğanı suyu çəkilənə dək ocaqda qovururuq. Suyu çəkilən soğanı 1 stəkan bitki yağı əlavə edib qızılı rəng alana dək qovurmağa davam edirik. Ardınca isə 1,5 kg yaşıl biberi həmçinin doğrayıcıdan keçirib soğana əlavə edirik. Qeyd edim ki, bağlamanı hazırlayan zaman əlimdə qırmızı biber olmadığı üçün vurmadım. Əgər varsa əlavə etməyi unutmayın. Biber və soğan qarışığı təxminən 15 dəqiqə birlikdə bişdikdən sonra hər ikisini pomidorun üzərinə əlavə edirik. Təxminən 1 xörək qaşığı duz vurub bütün qarışımı 15-20 dəqiqə daha bişiririk. Hazır yeməyi qaynar-qaynar stel edib qurulanmış bankalara yığırıq. Ağzını isə stel edilmiş qapaqla bağlayıb yun adyala bükürük. 2 gündən sonra isə açıb sərin və gün görməyən yerə qoyuruq. O ki qaldı bu bağlamanı hansı yeməklərdə və necə istifadə edəcəyimizə. Belə ki, süzülmüş, qovrulmuş makaron və ya verməşiliyin, qarabaşağın, kartof püresinin üzərinə qoyaraq servis edə bilər və ya açıb yumurta vuraraq çığırtma kimi də yemək olar. Həmçinin sup, sovuz kimi yeməklərdə isə soğan və pomidor etməyə ehtiyac yoxdur. Bu qarışıqdan bir neçə qaşıq əlavə etməyimiz kifayətdir. Əgər əlavələriniz varsa, rəylərdə qeyd edə bilərsiniz. Sonda onu da qeyd edim ki, bu bağlamanı hazırlayan zaman pomidorun suyunu tamam qurutmağa ehtiyac yoxdur. Bəyəndinizsə bəyən düyməsinə basmağı və rəy bildirməyi unutmayın. Bugünlük məndən bu qədər. Hələlik.